Her vaktiniz hayırlı olsun değerli futbol severler. Tavasya Liga'nın 14. turunda aralı bir karşılaşmada bir yerdeyik. Bu dakikalarda sizlerle ben olacağım. Mikail İsvoğlu her iki komandaya uğurlar arz edek. Güzel olan galip olsun deyek. Məhz Black Wolves komandası ile Team Wolf komandası gelir. Nəzərdə saxlayıram. Hər iki komandanın strategiyası ilə tanış olsam sizə. Team Wolf komandasına qapıda İzzəti görürəm. Onun üstündə Tural, Fərid, Eyob, Elvin və Əmrah. Komandanın kapitanı Hüseyin. Hələ ki, ehtiyatlar skamyasında da. Amma heç formada da deyil. Yəqin ki, bugün komandasına sadəcə tapşırıqlar verəcək. Digər tərəfdə Black Wolves komandasına qapıda İmran, onun üstündə Rüşəm, Umur, Ali, Fariz və Eldar. Tural, Fərid. Tural. Qayda pozulmuşdu, Turala qarşı qayda pozulmuşdu. Tural. Aldatıcı hərəkətlər Turaldan. Eyyab. Üstən təqib edir ona. Eyyab. Yaxşı daşıdı topa. Qayda pozulmuşdu. Eyyaba qarşı qayda pozulmuşdu artıq. Pol götürün. Pol götürün. İşte burada da var. Yok. Namusun bir ötürü Eldar'a doğru. Fariz araya girdi. Fariz. Fariz qüvvətli zərbə. İzzət dəf etdi. Ona çatdı topa. Əmrah. Artıq elə girsən Əmrah. Onu uzaqlaşdırdı Eldar. Eli. Ali. Eldar. Va təqib edir onu İmran. Zəhət komanda ilə şeir oynadı Elvin. Onun sürətlə başladı. Yüksək tempdə bir qarşılaşma izləyəcəyimiz müjdəçi də bu. Zətin qüvvətli şərbəçi. Sabuye. Sabuye. Açar sizdə açar. Açar. Əlin önü istiqamətində Əli. İzzət dəf etdi. Eldar. Şərbə keçmədi. Bir top etkisi Eldar. Yəpə.
Top rakibinden aldı. Yop. Hiç kötü vermedi rakibine. Murat'a kaldı top. Yap, onu oraya koymuştu Tural. Yap. Tırmaşı etmedi. Hayda pozuntusu yiyip kaydanı pozmuştu Onur'a karşı. Kapıdan zerbe. İmran. 11 ötürme Tural karşıladı Eli. Hayda pozun Selvin kaydanı pozmuş da. Eldar ötürmeyle başladılar Onur. Kapı karşısına Fariz'in ötürmesinde Eli toxunabilse, zərbə indirebilse ülkədə hesab açmışdılar. Karit. Lar Onur. Ferit araya girmeyi seyi İmran uzandı ve götürdü. Onur. Fariz. Eli. Çok pis alındı serbesi. Ferit. Ferit sekibidir. Rengibini Ferit. Ayak sakladı. Tural. Resim keçir rəqibini. Eldar. Eldar ötürmə Fariz. Və gol gəlir Eldarın məhsulları ötürməsi də Fariz. Sabahçı. Bəlkə Voluz komandası yeni transferi. Komandasına gol gətirdi. Hesap 1-0 oldu. Team Wolf komandası 0. Black Wolves komandası 1 var da oyuncu değişti. Team Wolf komandasına İbrahim meydana daxil olur. Eybun yerine. Qüvvətli zərbə. Müdaxilə sonrasa tərk etdi. Çox qüvvətli zərbələr var. İzzətin gördüyüm qədəri ilə
daha bir dəyişiklik bilək. Vovuz komandasına başlatıb Farizin yerinə Angeli meydana daxil olub. Zəmin qarşı qayda pozulmuşdu. Onur qaydanı pozulmuşdu. Fəridin zərbəsi salınsa daşsa da İmran yerindədir. Oyuncu dəyişikliyi Team Wolf komandasına Ruslan meydana daxil oldu Fəridin yerinə. Uzun bir ötürmə İzzət yüksəldi və mənimsədi topa. İbrahim Ruslan İldar Kimindarı sarı verilirse salandırda topadı rəqimini kesmək istedik köçə bilmədi daha sonra rəqimini tutup çəkdi irəliləməməsi 3-ü İbrahim qapı düşüncəsi İmran dəf etdi Arada falan sayı 5-dir Black Wolves komandasına olacaq bir faul qapı ömətirli bir başa zərbə deməkdir Diqqətli olmalıdırlar Çünki sən zərbə 9 dəqiqə bir dənə faul götürür İldar Rəqib ötürmüş oldu Ali Rotten təzik var Qaydanı pozmuşdu. Sərmələr 5-dir. Lakin İbrahim sarı verə qədər cəzalandı orada. Sərmələr 5-dir. Arada falların sayardıq. 5-5-dir. Həkim anında da olacaq bir fal qapiometrlik birbaşa zərbə deməkdir artıq. Yerlə zərbə izət Ayaqdan
balıqda da mənki qabiyom edirlə bir başqa zərb olmalıdır. Topun arxasında. Yop. İmran qapısında diqqətli. Yobon zərbəsi və qol. Hesab artıq bərabərdir. Hesab 1-1 oldu. Polis komandası 1. Team Wolf komandası 1. Bərabərə gəldi qarşılaşmaya. Kamra, sıf dayanma. İkimiz de sıf. İmran'ın uzun bir ötürme. Burada Team Wolf komandası 13 dəyişiklə başlıq. Kamran artıq meydanda da. 5 dəfə baxdı. Sıx kəmrədə oynamasın rahat. Hop. Ruslan. Chat. Yop. Rezə qaldı top. Koşu gelmişti. Misha. Serime ve gol Yıldar. Topu kapıdan geçirdi. Kovuz komandası artık iyiden öndedi. Sabi 2-1 oldu. Hakim vara gitti. Bizodu da ilgileştirdi. Daha sonra kararından üstünde durdu. Tabii bu eline tuş gelmişti. 6. fal oldu bütün atak. Akrometre bir başa zerbe oldu. Hesabı 2-1 oldu Black Wolves komandası 2. Team Wolf komandası 1. Onar. Ben insan da bitmeyen az kala. Yıllar İbrahim. Yılda. Hakim goldan önce serme zərbəsi yenitirməsi üçün. İmran'da. İmran'da. İkinci de Beyakçı Efsat Orlasa. En yakışıydı ama ona göre. Şerime ve gol! Sakın fiti səsləndirmişdi. Daha sonra gol qeyd alınmışdı. Hakim bildirdi ki, mən səsləndikdən sonra gol.
gəlib və cərimə zərbəsi yerinə yetirməsi istifadə edir. İbrahim ikinci sarı vərəqəli cəzalandırdı. Ondan sonra cərimə zərbəsindən ötürməklə fərqlənməyə bacardılar. Hesab artığı 3-1 olub. Ruslan. Hakim birinci səni bitirdi, birinci dəqiqəli fasilə və sonra oyun qalır yerdən davam edəcək. Sabı 3-1 oldu. Top komandası 1, Ekvolus komandası 3. Zərbə qapıya İmran yerindədir, bu arada birinci dəfə qollara. Bu komandasının oyuncu da ikili ayıqa meydanda da. İzzət. İzzət həqiqədən maraqlı. Əmçini bir o qədər də gərgir. İzzət evdə və mübarizə dola. Sonra izlərik. Kimsə də bunlar da olacaq. Artıq mən əminəm. Cəhət Yoba Dora Yobun zərbəsi Ayxan Arxıya köməklə Xəçə qədər qayır Ortaya çəkin oyunu İmran Uzun bir ötürmə Xəçən qala Yıllardan təzik var. Çevirə bilmədi topa. Yop. Suay Yüksəli qazanırdı topa. İzzət. Səhəb. Sərməmiş ha. Yap, merkezi keçir yap. Sonra Yılmaz yer bindirdi. İldar. Agil. İlini ötürmesi için tekrar zerbe. Ben Beyzet. Namla da. Kapıdan zərbe. Fərid. Rusla. Fərid. Kapası İldar karşıladı. Rüşşem. Yap. Yabun zərbəsi. İmran qapıdan zərbə. 9-11 ötürmək istəyir. Bunlar Yüksəli qazandırdı topa. Yap. Snagil var. Bacı hərəkətlər yiyib keçir əqibini. Yap. Zərbə mövqe axtarırdı alınmadı. Əli. Ruslan.
Ferit. Ruslan. Çünsen zerbe. Bu karşısında İmran def etti. Agil. Ali. Ali zerbesi. Ben. Umar. Ayak koydu. Ruslan'ın zerbesi uğursuz alanda. Bir daha bu taraftan sen. Yaman'dan uzun bir ötürme. Açılamış da. Ferit. Ferit yerle zerbe, İmran yerinde de. Tamam, o senin yakışı var lan da bugün İmran. Hemsin izzet de bence. Çok yakışı oyunu var şeydir. Ota neyiler erzinde. Yo, baldancı hareketler. Onur araya girdi. Agiyalla Eldar'ın istikametinde. Ne daha suretli de. İmran'a uzun bir ötürme. Büyük bir ötürme İmran. Rahat futbolu oyna. Normalde ne oynuyorsan bırak, el oyna. Rahat oyna, rahat. Rahat oyna, ne oynuyorsun? Çocuk topla, ne düşeceksin? Rahat. İzzet geçti merkeze. İzzet kuvvetli zerbe İmran. Orada bir de geldi. Time out. Time out'u götürdü. Black Wolves kamalı sonor. Time out bitti. Oyun kaldığı yerden tamam ediyor. Egeden çok maralı bir oyun izleyerek. Tur sonra yes, komandalar 3. 4. 7. bölüşün her iki komanda sözünü demiş komanda da bu tura kadar ya fark bir kadar da açılacak ya da ki yerler değişecek. Ya
Red. Tabii 3-1 diye. Bir gol. Oyunun seyrini değişebilir. Zerbe şansı vermediler. Lüse. Yine düşünmüştü. Kamada yollaşılarına ulaşabilmedi bu epizodda. Kaydana bozmuş da. Yo bitirme ise anlaşabilmedi Kamada yollaşılarına bu epizoda. Kafa düşünce sidi sanki o boy. Üzet yerinde de. Üzet. İldin uzaklaştırdı. Kapı karşıda riskli hareketler. Ama son dakikalarda tabii ki geri dönüş için risk talep edir. Eğer kazanmak isteyirlerse bu karşılaşmanı. Üzet. Çok kuvvetli zərbələr var. Onun birini izleyecek. Emra. Emra. Karşına götürme. Uzaklaştır daha gel. Bitirmedi topu çevirmeye bacardı. Emrah. İmrah devirdi. Tekrar zerbe ve gol. Emrah. Efendim efendim minimum indi. Özümüze gelin. Paris. Bu topunu şu var ayda. Def etti. Ölü zərbəsi İmran yerinde de. Bir başka kapı düşüncesi. Ödeşen bir gol. Bir kapıdan diğer kapıya. Bu karşılaşmaya bence nöqtəni İmran qoydu. Çox möhtəşəm
Bir zərbə bir qapıdan ilk ayır qapıya. Sətdə qapısında deyildi. İmran da bundan yaxşı yararlandı. Artıq 4-2 dəfə yenidən 2-yə bərabərdir. Rab, Peter Tagil. Ötürmə Eldar. İzzət gözət vermədi. Komandan həvəsləndirə bilərmi? Fərid qapı qarşısına. Ona toxuna bilmədi. Gel. Pozisyon Toral Gaydan'ı bozulmuş Tagil'e karşı. Ferit kapı karşısına. Onu uzaklaştırdı Faris. Gel yeniden Faris. Eldar. Agil. Bilir ki qayda pozuntusu yoxdur. Eldar. Faris. Nitya Eldar düşündü sözü zərbi indirmədi. Farizə qarşı qayda pozuldu. Emrah qaydanı pozulmuşdu. Mangili sarı vərə gələn cəzalandırda. Sabuy sarılan kimidir Sabuy? Sarılan kimidir? Kimidən sarılan. Cərmə zərbəsi olacaq bir də xatırladım ki, hakim Mangili sarı vərə gələn cəzalandırda. Fərid. Tural, İzzət. Qayda bozuntusu var idi. Sətin zərbəsi İmran dəf etdi davamında. Rüşşəm uzaqlaşdırdı. Kral. İzzət. Oyunu bitməyin az qalab son dəqiqələr. İmrandan uzun bir ötürmə. Eldar.
Kamera. Ruslan. Kollar 5. Meydanı bozmuş da negaşa barda fallar sayarda 5 dolaca bir fall. Kapyon metri bir başa zerbe demeydi. Kamera. Son 2 dakika. Son 2 dakika. Karit. Seboy uzaklaştı orada. Ötürme. Kontes bir müdaxilə var idi. İzzat. İzzat. Kişi reaksiya verdi. Osman İzzat. Yap. Yap. Yumun zərbəsi. Altıncı faldı demek ki kapıya metreli bir başa zərbə olacaq. Zərbəy, bol zərbəsi, gol gəlir. Minimum indi. Yox, Fərid, hesab 4-3-sü. Keçmədi. Gözler hakimde son saniyeler. Kapı karşısına. Kapıdan çevirebilmedi Ruslan. Götürme alınmadı. Hakim karşılaşmayı bitirdi. Lekolos komandası 4-3 hesabıyla.